Sudan'da 72 saatlik ateşkes elan olunmasına bakmayarak yeniden silah sesleri eşidilir. Paytaxt Xartumun büyük bir kısmına nezaret ettiğini deyən üsyançı Çevik Dəstək Qüvvələri Nizami Ordu tarafından intensif hava zərbələrinə məruz qaldıqlarını açıqlayıb. Paytaxtdakı əsas döyüşlərin ordunun mənzil qərargahı və Respublika Sarayı yaxınlığında baş verdiyi bildirilir. Üsyançıların lideri General Məhəmməd Həmdan Dagalo bombardıman kəsilmədikcə Sudan ordusu ilə danışıqlar aparmayacaqlarını bəyan edib. Döyüşlər davam edərkən milyonlarla insan Xartumu tərk edə bilmir. Su, ərzaq və yanacaq çatışmazlığı humanitar vəziyyəti daha da çətinləşdirir. Xeyli sayda qaçqın da Misirlə sərhəddə köməksiz qalıb. Məcburi köçkünlərin sözlərinə görə avtobus sürücüləri onlardan 40 min dollar tələb edir.